Mən Fəxri Hüseynov, ilk yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Hal-hazırda Golden Pay şirkətində layihə rəhbəri vəzifəsində çalışıram. Həm bakalavr, həm magistr təhsilimi Azərbaycan Dövlət Neft Akademiyasında almışam. Hal-hazırda Elmlər Akademiyasında kompüter şəbəkələri və texnik elmləri üzrə fəlsəfə doktoru namizədiyəm. Və bura gəlməyimin, yəni uğur qazanmağımın ən əsas səbəblərindən birin kitablarda görürəm. Həm onlayn, həm audio kitablarda, həm fiziki kitablarda kitab oxumaq hobbimdir və əsasən də biznes və professional ədəbiyyat. I2B İdeyadan Biznesə layihəsinin mentoru qismində iştirak etmişəm və hal-hazırda I2B İctimai Birliyinin sədriyəm. Çox maraqlı layihədir. Biz regionlarda istedadlı və startup bacarıqları, startup ideyaları olan gəncləri universitetlərdən tapıb onların ideyaların layihəyə çevirməyə cəhd edirdik. Hər zaman savadımızı kitablarla və məlumatlarla artırıb rəqabətdən çəkinməyib, ancaq qabağa getmək lazımdır. Və ən əsas da şüar bütün dünyada sülh.